də özünüzü və ailənizi oddan qoruyun. Vaquduha nəs və hicara, elə bir od ki, onun yanacağı insanlar və daşlardır. Aleyhə mələikətun qilabun şidadun, la yəsunəllaha mə əmərəhum və yəfəlunə mə yu'marun. Və o odun ateşin üzərində sərt mələklər vardır. Allahın əmrinə əsla asil olmazlar və əmr olunanı dərhal yerinə yetirərlər. Və Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, kullukum ra'in və məsulun an ra'iyyətihi. Və sizin hər biriniz, yəni çobansınız, yəni rəiyyət sahibisiniz və hər biriniz də öz əli altında olanlardan sorumludur. Fəl imam ra'in və məsulun an ra'iyyətihi. İmam, yəni məsul şəxsdir və öz rəiyyətindən sorumludur. Və rəculu ra'in fi əhli beytihi və məsulun an ra'iyyətihi. Və kişi də öz ev əhlində sorumludur, məsuldur və öz rəiyyətindən sorumludur. Qal mə min abdin, və başqa hədisdə isə Peyğəmbər səsən buyurur ki, hədis Buxari müslimdə keçir, mə min abdin yəstər'ihi illəhu rəiyyətən yamutu yəvmə yamutu və huvə qaşun li rəiyyətihi illə harramallahu aleyhil cənnə. Allah Teala bir kimsəni rəiyyət sahibi edərsə və öldüyü zaman rəiyyətinə xəyanət edərək ölərsə, Allah Teala cənnəti ona haram edər. Yəni, burada xəyanət deyildiyi zaman, yəni evdə əmirləri buyurmazsa və haramları görüb çəkindirməzsə. Fəlbeytu huvəl mədrasətul ulə lil əvlad. Ev, yəni uşaqların birinci mədrəsəsidir. Fəl-vələdu qablən turabbiyəhul mədrəsə əvul müştəmə yurabbihil beyt və üsrə. Uşağı, cəmiyyət və həmçinin məktəb mədrəsə tərbiyə etməzdən əvvəl ev və onu ailə tərbiyə edir. Və huvə mədinu li əbəvəy fi sulukil iştimər əl-müstəqim kəmə ənnə əbəvəy məsulani ilə həddin kəbir ən inhirafi əl-xuluqi. Deməli, uşaqlar onların doğru, düzgün yola düşməsində valideynlərinə borcludurlar və eyni zamanda da valideynlər də onlardan sorumludur, onların əxlaqının pozulmasından. İbn-i Qayyim rahimehullah buyurur ki, وَكَمْ مِنْ مَنْ أَشْقَى وَلَدَهُ وَفَلَذَتَ كَبِيرِهِ فِي الدُّنْيَا وَالْآخِرَ بِإِهْمَالِهِ Neçə-neçə insanlar vardır ki, öz evladını, ciyər parasını dünyada və ahirətdə bədbəxt etmişdir səhlənkarlığına görə. Və tərki tədibihi, onu ədəbləndirməyi tərk etdiyinə görə. Və iənəti alə şəhəvatihi və uşağına öz şəhvətlərinə yardım etdiyinə görə. Və yəzumə ənəhu yüklimu və qad əhənə. Və o elə iddia edir ki, uşağına hörmət edir, ikram edir, halbuki deyə onu alçaldır. Və ənəhu yərhamu və qad zaləmə. Və ona rəhm etdiyini güman edir, halbuki ona zülm edir. Fəfətəhu intifəuhu bi vələdi və fəvvətə ali haddahu fid dunya vəl əxirə. Və öz evladından faydalanmağı da ötürmüşdür və dünya və axirət payını da ötürmüşdür. Və idə ətəbər təl-fəsəd fil əvləd rəaytə əmmətəhu min qibəl əbə. Əgər uşaqların pozulmasına baxsan və görərsən ki, bunun çoxu atalar tərəfindəndir. Çoxu atalar tərəfindəndir. Əyyə sahibunəl kiram, ət-təqsülü fi tərbiyyətil əvləd yaxudu suvaran şəhddə. Ey hörmətli oruç tutanlar. Uşaqların tərbiyəsində yol verilən səhlənkarlığın müxtəlif formaları vardır və bir neçə təzahürü vardır. Tətəsəbbəbu fi inhirafil əvlad və təmarrudihim və bu da uşaqların pozulmasına və inadkarlığına gətirib çıxardır. Və idə təəmməltə tilkəl ənmat əl-xatiyə fi tərbi rəitə mə beynə ifratin və təfrid. Əgər biz buna baxsaq, düşünsək, görərik ki, burada ifrat və təfrid vardır. İfrat və təhrif vardır. Və minə əxlaq əxtai fi tərbiyyətil əvləd və uşaqların tərbiyəsində olan yol verilən xətalardan tənşiətuhum aləl cübni vəl hələi vəl xofi vəl fəzə. Yəni uşaqları qorxu, həddən artıq qorxu üzərində böyütmək. Fəlidəlikə yulahıb alə kəthiri minən nəz fətəcidhum yuxavifuna əvlədum idə bəqəv əv əzəcu liyəskutu və yəhdəv fətəcid bəğdun nəz yuxavifun bil qol əv l-harami əv l-ifrit. Və buna görə görürsən ki, bir çox insanlar mülahizə olunan məsələlərdən uşaqlarını qorxudurlar. Onlar ağladığı zaman, onları incitdikləri zaman, onların susması üçün onları qorxudurlar xortdanla, oğlu ilə, ifrit ilə və yaxud da küləyin səsi ilə. Və bəzi nəs yuxavifuhum bil ustaz və bəziləri isə uşaqları müəllimlə qorxuzur və yaxud həkimlə və yaxud məktəblə. Və idə cərhəl vələdə cürhəl vələdə əvusibə bi əyyi musibət əxadətil ummu tuvalbilu əvtaltun vəchə. Məsələn, uşaqda hər hansı bir yara əmələ gəldiyi zaman görürsən ki, ana onun bir müsibət sayaraq, yəni qışqırır, üzünü vurur,
sinəsini girir və hərkədə yənşər vələ cəbənə və beləliklə deyil, uşaq bu cür qorxaq, böyüyür, hətta öz kölgəsindən də qorxur. Və yəxafı min mələylə, yəxafı minhü, heç qorxu olmayan bir şeydən də qorxmağa başlayır. Və minə xata fi tərbiyyətil, aydan tərbiyyətul əvlə alə təhavvur və salatatil lisəni və tətavul alə əxir. Və həmçinin yol verilən xatalardan uşaqları, yəni dili uzun böyütmək, dili uzun, yəni başqalarına dil uzatması və hətta bunu, bu cür dil uzatmağını şücaət adlandırmaq, bu əlbəttə birincinin tam əksidir. Vel haqqu innama huwa tawassu fi tawassul va haqq olan isə orta mövqedədir. Və min al axta'i fi tarbiyə və həmçinin tərbiyəyə yol verilən xətalardan tərbiyətul avladi alal muyu'a vel fawta və ta'riduhum alal badagh və taraf və iğraq fi na'im. Uşaqları yəni cəhcəlal içərisində belə deyək, nemətlərin içərisində böyütmək və onlara hər istədiklərini vermək. Bu da xatalardandır. Təmizlə hədi tərbiyə tufsidu fitratahu və bu kimi tərbiyə onların fitrətini pozur və onların doğru düzgünlüyünü aradan qaldırır və onların şəxsiyyətinə xələl gətirir. Və fi müqabili dəlik nəcudu minəl valimin mən yaxudu avladı bir şiddə mütənəhiyyə və həmçin bunun müqabilində isə elə valideynlər görürük ki, onlar uşaqlarına qarşı olduqca son dərəcə şiddətli davranır və tərahu yapsu aleyhim əktər minəl ləzim və həddindən artıq, lazım olandan artıq onlarla sərt davranır. Fəyadribum darban mübərrihən ilə axtav. Onlar hətta bir dəfə, birinci dəfə olsa xataya yol verdikləri zaman ağrıdıcı şəkildə onları vurur və yubəliğu fi təvbixi ki, onları danlamaqda hər bir kiçik və böyük məsələlərdə ifrata varır. Şiddətli şəkildə danlayır. Və yəhrimuhum minəl atfi və şəfəqəti və hənən onları şəfqətdən məhrum qoyur və yuqattiru aleyhim fi nafaqa və onlara xərclənməkdə əlini yığır, yəni xəslik edir və onlara çox çətinliklə xərcləyir. Və hada namatu min at-tarbiyati yufsidu al-awlad və bu forma tərbiyədə uşaqları körləyir və onların insanlığını pozur və yaqudum ilal bahth anil mal və onları sonra mal axtarmağa, yəni pul axtarmağa yəni və yaxud da evdən çöldə şəfqət axtarmağa yönəldir. Görürsən ki, artıq evdə şəfqət görmədiyi üçün müəllimdən və yaxud da başqalarından yəni o sığınacağı axtarır. Ya oğurluğa yönəlir və yaxud da dilənciliyə yönəlir və yaxud da başqalarının himayəsinə, pis yoldaşların himayəsinə yönəlir. Və minəl əxtay fi tərbiyə və həmçinin tərbiyədə yol verilən xatalardan ən yaxdası və ihtimam bəzul valideyn alə mazahir fəhəz və bəzi valideynlərin yalnız zahiri görüşə fikir verməsi, bununla kifayətlənməsi. Və yara ənə tərbiyə müxtəsir alə təvfiri ta'amı tayyib və elə güman edir ki, tərbiyə yalnız yaxşı yeməyi təşkil etməkdə, yaxşı içəcək və yaxud da yaxşı geyimlər və yaxşı oxumaq, yaxşı məktəbdə oxumaq və la yadxulu indəhum tənşiyyətul əvlad alə tədəyyün sadiq və uşaqları yəni doğru, düzgün din üzərində yetişdirmək elə bir ki, bura aid deyil və gözəl əxlaq üzərində. Və minəl əxtai fi tərbiyə və həmçinin tərbiyəyə yol verilən xatalardan əl-mübələğatu fi ihsani zanni bil əvlad uşaqlara həddindən artıq gözəl zəndə olmaq. Fətəcudu minəl valideyn mən la yetəfəqqədə əvlada. Və görürsən ki, bəzi valideynlər uşaqlarını axtarmır, yoxlamır və onların halını bilmir və onların dostları kimdir bilmir. Və tərahu la yəqbəlu bihim adlan və la adlan və la sarfan və dəlik lifarati tiqati bi əvladi və uşaqlarına olan yəni etibarın çoxluğundan yəni onlar haqqında heç öyrənmir, soruşmur, axtarmır. Bəl rubbəmə dəfə anhum idə şəkəhum əhədun iləyhim və kimsə onlar haqqında onlara şikayət etdiyi zaman yəni bu şikayətə baxmayaraq uşaqlarını yenə müdafiə edir. Və fi müqabili zəlik tədir mən yubəl fi isəyət zan bi əvladi. Və bunun müqabilində isə tam əksi uşaqlar barəsində həddindən artıq pis zəndə olanlar vardır. Fətərahum yəttəyim niyyət və görürsən ki, uşaqlar niyyətini ittiham edir. Və lə yətiqo bihim əlbəttə, onlara qətiyyən güvənmir. Və yüşülüm bəyənə və rahum fi kulli sadira və kəbirə. Yəni onlara elə hiss etdirir ki, hər bir böyük və kiçik məsələdə onların arxasında da onları güdür. Dunə ən yətəqadə ən şeyin min həfəvatim, avzəllətim, onların heç bir xatasından da
keçməyəcək. Və minəl məzahiri əl xata fi tərbiyyətil əvlad əs-təfriqu beynə və həmçinin tərbiyədə yol verilən xatalardan onlar arasında, uşaqlar arasında fərq qoymaq. Səvan kənə dəlikə məddiyyən əv mənəviyyən fərq yoxdur. İstəyir maddi fərq olsun və yaxud da mənəvi fərq. Fə unəkə mən yufərriqu beynə əvlad fil atayı və bəzilər vardır ki, yəni bəxş etdiyi zaman, hidayə, yəni hədiyələ verdiyi zaman uşaqlar arasında fərq qoyur. Vəl-hibət və unəkə mən yufərriqu beynə bil-mülatafə vəl-mizə və bəzilərdə vardır ki, yəni davranışda, zarafatda, sevgidə uşaqlar arasında fərq qoyur. İlə qeyd edəli ki, min suvadit təfri və bundan başqa da yəni fərq qoyma surətləri vardır. Əlləti tüsəbdü şüyu əl-bağda, hansı ki, bu qoyulan fərqlər uşaqlar arasında kin kudurətə gətirib çıxardır. Və təbəat ələl-nüfur və tənafur, yəni nifrətə bir-birindən uzaq olmağa gətirib çıxardır. Və min vədəil xata fi tərbiyyətil əvlər və həmçinin tərbiyyədə yol verilən xataların təzahüründən tərkul mübadərəti fi təzvicil əvnə məl həcəti və qudrəti və təxiri təzvicil bənəd və mütəcərə bihinnə və təzvicuhunnə bi qeyri əl-əqfə. Deməli, uşaqları əgər vaxtı çatıbsa və ehtiyac da varsa, qüdrət də varsa, onları evləndirməyə tələsməmək və həmçinin qızları gec evləndirmək və onlarla ticarət etmək, yəni mehirlərini baha edərək, yəni ki, ticarət etmək və onlara uyğun olmayan birləri ilə evləndirmək. Bu hədə min idaətil əmənə və bu da əmanəti zay etməyə aiddir. Və təsəbbü fi şiqail əvlad və uşaqların bədbəxtliyinə səbəbdir. Həmçinin uşaqların haqqında yol verilən səhlənkarlığın təzahürlərindən onları pis adlarla çağırmaq, adlandırmaq, yaxud müxalif adlar qoymaq. Fəminən nəs mən lə yəbəhu bidəlik. Və insanlar vardır ki, belə şeyə məhəl qoymur. Uşağında, məsələn, çirkin ad qoyur. Bi hüccətə ənə cəddəhu fülənən əv cəddətə fülən təsmu bi hədəl isim. Yəni, bəhanəsi nədir? Baba və yaxud nənənin adı belə olub. Fə o yara ənə minəl bir ən yüsəmmiyə bi əsməyim və o da elə güman edir ki, onlara olan yaxşılıqdandır ki, onların adını qoymaq, hətta ad münasib olmasa belə. Və min al-axta ilə təqəu fi təsmiyyətil məvalid təsmiyyətun bil əsmə əl-məmnu'a şəran və həmçinin xatalardan qadağan olmuş adları uşaqlara qoymaq. Kətəsmiyyət bi əsmə iləl-muxtassa bihi məsələn, Allaha xas olan adları uşaqlara qoymaq. Əl-əhəd, Allah, Ər-Rəhmən, Əl-Xaliq bu adları uşaqlara qoymaq, yəni qadağandır və həmçinin başqa abd başqasına abd artılan adları qoymaq, Abdun Nəbi peyğəmbərin qulu, Abdul Ali Əlinin qulu, Abdul Hüseyn Hüseynin qulu bu kimi adların qoyulması. O kədər təsmiyyət bil əsməl əcnəbi, həmçinin əcnəbi adları və xüsusən yahudi və xristiyan adlarını qoymaq. Lənnə hədə yəcurru və ləu aləl mədəl bəil ilə müvalətihim, çünki belə bir adların qoyulması müəyyən vaxtdan onları sevməyə, onları dost tutmağa gətirib çıxardır. Və min al-axtai fi təsmiyyət təsmiyyətun bi əsməl cəbəbirə və təvaqif və həmçinin xata qoyulan adlardan onları bu yəni tağutların və yaxud qəddar padişahların adlarını qoymaq və min zəl təsmiyyət bil əsməl ləcudan ənə min əsmə ilə kətəsmiyyə və həmçinin bura aiddir. Allahın adları olduğu güman edilən adlardan sənən bu misirdə çoxdur Abdülmaqsud, Abdülmevcud, Abdüssəttar hansı ki, mövcud, maqsud, səddar Allahın adlarından deyil. Və min dəlik ki, təsmiyyətun bil əsməl məhruvə ədəbən və zəvqə və həmçinin ədəb və zövq baxımından məhruv adları qoymaq. Kələsməl ləti təhmilu fil alfazı təşəumən əv məən təqrah və nüfus yəni o adlar ki, yəni o ləfsin özündə yəni bədbinlik vardır və yaxud nəfslərə xoş gəlməyən mənalar vardır. Və min zəlikə təsmiyyətun bil əsməi ləki tüsəbbibu əd-dəhik və suxriyə. Və həmçinin bura aiddir gülünc adlar və yaxud məsxərə adları qoymaq. Ha, bizdə var traktor kamaz. Əv ləti tuhi bittəməyi və l-qaram və xadşi əl-həyə. Yəni həyəyə xələl gətirən adların qoyulmasıdır. Və min suvali təqsifi tərbiyyətil əvlad məqsul vali tabilən xaricəl əl-mənzil və həmçinin uşaqlar barəsində yol verilən səhlənkar olan tərbiyyəsində yol verilən səhlənkarlığın formalarından atanın uzun müddət mənzildən xaricdə qalması, çöldə qalması xüsusən edərkən də dəlgi qeyr xüsusən də ehtiyacsız olarsa
فهذا يعرض الأولى للفتن çünki atanın mənzildən evdən çöldə çox qalması uşaqların uşaqları fitnəyə məruz qoyur müsibətlərə pozulmağa və yahrimul avlad minən nəfəqə və riayə və həmçinin onların qorunmasına və həmçinin nəfəqəsinə nəfəqədən məhrum nəfəqə yəni onların xərcliyi təmin olunması, yemək, içmək və paltarlama. Minəl axta fi tərbiyyətil əvləd və həmçinin uşaqlara tərbiyyədə yol verilən xatalardan onlara qarşı dua etmək, bəddua etmək. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Lə tədu alə anfusikum və lə tədu alə əvlədikum." Özünüzə və uşaqlarınıza bəddua etməyin. Malınızda bəddua etməyin. "Və lə tuvafiqu minəllahi sa'atan yusəlu fiha ata'an feyəstəcibu ləkum." Çünki duanın qabul olma vaxtına təsadüf edər və duanız qabul olunar. Və həmçinin xatalardan, tərbiyədə yol verilən xataların təzahürlərindən tərbiyyətum alə səfəsifil umur, yəni uşaqları aşağı, düşük bir işlər üzərində tərbiyə etmək, pis ifadələr üzərində, rəzil əxlaq üzərində və bura aiddir fi'l münkarəl əməməl əvləd, uşaqların qarşısında çirkin işləri görmək və yaxud da evə münkar şeyləri gətirmək. والعهد للخادمات والمربيات بتربيه الاولاد yani uşaqları tərbiyəçilərə və ya da xidmətçilərə vermək tərbiyə etməsi üçün xüsusən elə kunna gayrə muslimə xüsusən də əgər bu tərbiyəçilər və xidmətçilər müsəlman deyillərsə həmin məyətəsəbəbu fi zəyal əvlad və inhirafi yəni həmçinin uşaqların pozulmasına zay olmasına səbəblərdən kəsrətul müşkilat beynəl valideyni valideyni yəni ana atanın problemlərinin çox olması və tərkül bənat yəzhəbnə lissuq bilə məhram və qızların bazara məhrəmsiz getməsi ehtiyac olmadan və xüsusən də yəni problemlərin uşaqların qarşısında ortaya çıxması və ihmalul hati və tərk müraqabəti və telefonu qarşı səhlənkar olmaq və nəzarətsiz telefonu buraxmaq və ləqflət əmmə yəqravul əvlad və uşaqların oxuduğundan bir xəbər olmaq uşaqlar nəyi oxuyur və qillətü ihtimam bixtiyar mədərsil əvlad uşaqların mədərsini seçməkdə biganə olmaq və qillətü təavun ma mədərsim əv inədəmi bil kulliyyə və onların məktəbi ilə və yaxud müəllimləri ilə yardımlaşmağın az olması və həmçinin tərbiyədə yol verilən xatalardan ihtiqaruhum, yəni onlara xor baxmaq, onları aşağı görmək və onları həvəsləndirməmək, şücaətləndirməmək. Fə bəzun nəs yəsxaru kəsirən bi əvlədi və bəzi insanlar vardır ki, uşaqlarını çox məsxərəyə qoyur. Və yüşənniu aleyhim idə əxta və onlar xata etdikləri zaman onları pisliyir. Və yüskitum idə təkəlləm onlar danışdığı zaman onları susturur. Mimmə yəcəl vələdə adimə tiqa bi nəfsi və bu da nəyə gətirib çıxardır? Uşaqda özünə etibar yaranmır. Uşaq artıq ondan sonra özünə güvən olmuğunda. Və əşəddu suvarı suxriyə ən yəsxərəl bil vələdi idə istəqamə alə əmrillə. Və bu məsxərənin ən şiddətli formalarından biri də uşaq Allahın əmri üzərində düzəldiyi zaman onu məsxərəyə qoymaq. Fətəcüdü minəl əbə mən yəsxər bi imni idərə al müstəqimən. Bəzi atalar vardır ki, uşaq düzəldiyi zaman dində uşağını, övladını məsxərəyə qoyur. Görür ki, məsələn, sünnəni tətbiq edir, elmə yönəlib. Fəhədi suxriyə qadı təsəbbəb inhafil vələd və belə bir məsxərə qoymaq da uşağın pozulmasına gətirib çıxardır. Fəyəkun alətən alə validihi fəsəbə mənlicərdir bələ iləyi və bundan sonra da atasının üzərində yük ola bilər və sonra atasına bəlalar gətirə bilər. Və mə alimə dəlikə əlvali ənəhu və rabihul əvvəl min salah ibni və fid dünya və ləxə. O ata bilmir ki, əgər uşağı düzələrsə, dünyada və ahirətdə birinci qazanan, qazanc əldə edən özüdür. Və həmçinin xatalardan uşaqların tərbiyəsi ilə az maraqlanmaq və adam i'tan fursa li təshih və təğyir lil əfdal və onları düzəltmək üçün, dəyişmək üçün, daha əfzəl, daha üstün olana yönəlmək üçün fürsət verməmək. Və hər kədə yənşəul vələd və huva yəşəul bin naqs və fürsət də verilməyəndə uşaq özündə naqisliyi hiss edərək böyüyür və özünə güvən az olur. Hədi bağdu məzahir təqsir və bu da səhlənkarlığın bəzi təzahürləridir uşaqların tərbiyəsində və mədə nuamil bağda hədəl ihmələ bu kimi səhlənkarlıqdan sonra biz nə gözləyirik? Və mədə sənaxsı zudu min cəqə hədəl təqsir və bu səhlənkarlığın arxasından nə biçəcəyik, nə əldə edəcəyik? Və min hünə nə'ləm əyyə cinayə təcniyə aləl əvlad
حين نقضي به إلى معترك الحياة في جو هذه التربية الخاطئة وبجو düzgün olmayan terbiyenin abhavasında eğer onları hayata bırakırsa onda cinayet daha büyük olur. ثم ما أسرعنا إلى الشكوى إذا رأيناهم عاقين متمادين ve bundan sonra da nece de tez şikayetlenirik onlar inatkar olduğu zaman ve valideynlerin üzerine ağ olduğu zaman. ونحن قد غرسنا بأيدينا بذور الانحراف. Biz özümüz artık öz elimizle yani pozulmağın tohumlarını özümüz ekirik. Eyyühe saimun ve ey oruç tutanlar artık hadisin ardı vardır. Yani söhbətin ardı vardır. Heysekun huvle subul mu'in ala terbiye ve ya terbiye yardım edilen sebepler hakkında olacaktır. Bununla kifayetlenir. Allah'a şifayetlenir. Sallallahu aleyhi ve sellem.